Çox qəşəng bir məqama toxundunuz. Bəsirət gözü. Bizim Azərbaycanın çox dəyərli filosofu Müşfiq Ötgün bizim 2 dəfə qonağımız olub. Gözəl gününüz olsun. Bəsirət gözü mövzu açılanda necə edək ki, bəsirət gözümüz açılsın deyə biz ona sual ünvanlamışdıq. Çox gözəl cavabı var idi. İndi mən bu sualı sizə ünvanlamaq istəyirəm ki, çünki bu bir çox dinlərdə çoxlu bu dəqiqə çox belə mistik deməli dövr era başlayıb. Hər kəs belə ruh halını yüksəltmək istəyir və gəlib dayanırlar enerjilərin üzərində. Nə bilim, kundalini enerjisi, başqaları və üçüncü göz. Üçüncü göz bu açıq olmalıdır, olmamalıdır. Necə etməliyik ki, ümumiyyətlə açılsın, bəlkə ümumiyyətlə olmasa daha yaxşıdır. Baxın, bəsirət gözü insanın əsl halıdır. Əslinə çatmasıdır. O bizim əsl halımız var. Bir var indi bu vizual görsənən halımız, bir də var əsl halımız. O ki, əsl halımız necə? Hər şeydən təcrid olunursan, tamamilə hər bir şeyi tərk eləyirsən və Allahla olsan. Əlbəttə ki, bu davamlı olmaza ibadətdədir. Məsələn, səcdə halındakı insan görsə, alnını qoyur səcdə yerinə və orada sənin bütün nələrin varsa, həm əxlaqi, həm fizioloji, hər bir o pislikləri tərk eləyirsən və sanki torpaqdan bir müsbətləri özvə toplayırsan. Və bu sənin artıq oradan qalxanda da o halı saxlamaq gərəkir. Biz deyək ki, bu sırf İslamla bağlı mümkündür. Əgərləri biz ümumi baxsaq, İslam ümumiyyətlə hər bir din elə İslamdır. Sadəcə olaraq, yenə də deyirəm, insanların özlərinin məhdudlaşdırması nəticəsində bu qədər dinlər və yaxud da ki, bu qədər əqidələr formalaşıbdır. Əslində hamısını Allah axtarışındadır. Hətta materialistlərin özü belə Allah axtarışındadılar. Sadəcə olaraq indi adına başqa bir şeylər qoyublar. Çünki İmam Sadiq əleyhissalamdan səhv eləmirəmsə belə bir rəvayət var ki, Bəsra idi deyəsən tələbəsi, gəlir, yaxınlaşır, deyir ki, materialistlərlə görüşündən danışır və o Həzrət ondan soruşur ki, onların qəbul elədikləri Allah, yəni onlar ki, qəbul elədikləri təbiət, daha doğrusu üzr istəyirəm, deyir, onların təbiət adlandırdıqlarında güc var idi, deyir ki, hə, güc var idi, deyir, elm var idi, deyir, vardı. Əslində, deyir, onlar elə Allaha pərəstiş eləyirlər, sadəcə adını səhv salıblar. İnsan əgərləri Allah ilə ünsiyyətini doğru və düzgün şəkildə qura bilsə və belə deyək, özünü bu sahədə möhkəmləndirsə, onun bəsirəti açılma ehtimalı var. Onlar ki, doğru və düzgün şəkildə Allah ilə münasibətlərini qurmuşdular, onların bəsirətləri açıq idi və görə bilirdilər. Bu nəysə belə bir, deyək ki, hər hansı bir, nə bilim, meditasiyadır, nədir, yox. Sən Allahdan istəyin bu deyil ki, ayla mən bəsirətimi aç və mən hər şeyi görüm ki, insan buna gücü çatması da biraz böyük güc istəyir. Məsələn, məsumların dövründə olmuşdu belə. Onlar 2 barmaqlarını tutmuşdular və öz sahabələrinə demişlər ki, baxın, həccin ətrafında təvaf eləyən insanları ki, onlar əvvəlcədən demişdilər ki, ay nə qədər burada insan var, görün Allahı görün, nə qədər insan ibadət eləyir, görün nə qədər insan bura gəlibdir. Və o məsumun o davranışından sonra onların barmağının arasından baxanda görmüşdür, orada tək-tük insan var. Hamısı, özür istəyirəm, heyvan cildində təvaf eləyirlər. Çox az bir sayda insanlar orada görsənməkdə idi. Belə deyək ki, insan əgərlər bəsirəti açılsa, insanların hətta batinini görə bilər. Amma hər kəsin təhəmmülü çatmaz bunu görməyə. Və bəsirətli insanlar bir çox vaxt dünyaların dəyişəndən sonra bilinir ki, onlar bəsirət əhlidirlər. Çünki onlar elə bir məqam insanlardır ki, onlar hər kəsə deməzlər o gördüklərini. Var, müəyyən anlar olur ki, məsələn, insanlar deyə 6-cı hiss deyirlər, nə bilim, hiss eləmək qabiliyyətinin güclü olmağını deyirlər. Bu müəyyən bir mərhələlərdir. Məsələn, olur bir ani olaraq hiss eləyirsən.
sanki sənə bir xəbər verilir ki, səndə bu istedad var. Sadəcə sən bunun üçün çaba göstər və sənin üçün ümumiyyətlə hər bir şey sənin ayağının altına döşəmişəm, sən fərqində deyilsən. Məsələn, Ər-Rəhmən surəsinə baxsaq görür, orada Allah deyir ki, səmaları döşədim sənin üçün, yeri döşədim, dənizin altında yaqutlar yerləşdirdim. Sən bunları yalanmı sayırsan? Və davamlı şəkildə deyir bunu Allah Mütəal bizə ki, bir-bir sadalayır və deyir, yəni bəsirət əslində budur, özünü görmək, Allahın yaradılışını görmək, Allahın sənə bəxş elədiklərini görmək. Day durub, nə bilim, balığı kəsib içində Allah sözü axtarmaq, ya nə bilim, narı kəsmək, orada Allah sözü, bu deyil. Bu ola bilsin ki, nəsə indi bir görüntü olaraq səni məmnun eləyə bilər. Amma sən əgərləri bugünkü gündə Allahın sənə bu qədər adi bir nəfəs, ötən illərimizdə gördük ki, bir dənə nəfəsi almaq üçün nə qədər pullar xərcləyirdi insanlar. Bəli. Amma buna qədər, nə qədər insan bunun fərqində idi ki, adi bir oksigen insan üçün nə qədər əhəmiyyətlidir. Və bunun üçün nə qədər təşəkkür olunubdur Allaha. Şükür çox önəmli faktordur. Ümumiyyətlə, dinimizdə çox tövsiyə olunan məsələlərdən də biri şükürdür. Şükür, hətta Quran-ı Şərifin ilk açılan, Fatihə açılışı deməkdə, Quranın ilk açılış olan surəsində də biz baxırıq ki, ümumiyyətlə bu surəni buyururlar ki, bütün Quranın əsas insanlara çatdırmaq istədiyi mövzular bu surədə özünü tapmaqdadır. Ona görə insan görürsünüz 17 dəfə hər gün namazlarında bu surəni təkrar deyir. Sanki özü-özünə yaddaş eləyir. Əlhəmdülillahi Rabbil aləmin. İlahi, sən bu aləmləri tərbiyələndirənsən.